ölkədən də baş verir. Ölkədə əsas dediyim ki, xoşa gəlməz növbədən kənar millətin ağlına gəlməyən oyunlar baş verir. Ölkədə bugünkü vəziyyət biz 5 il, 6 il bundan qabaq planlaşdırdığımız dediklərimiz gəlib bugün ortaya çıxır. Yəni zamanında bunun qarşısı, hər şeyin qarşısı alınmalı idi. Qabaqlayıcı tədbirlər görülməli idi və gəlib ölkə bu səviyyə çatmalı idi. Ölkədə bugün korrupsiya hallarına qarşı ciddi mübarizə aparılır. Ölkədə bugün bu xəstəliklə bağlı Azərbaycan dövləti, onun başçısı, birinci şəxs çox ciddi addımlar atıbdır. Və buna da kölgə salmaq istəyən çox ciddi qüvvələr var. Və ölkədə son proseslərdə bu sahəyə ayrılmış yardımlardır. Ondan sonra ölkədə ki, bu günkü vəziyyəti təhlil edəndə görürsən ki, Azərbaycanda çox qorxulu oyunların başlanğıcı başlayıbdır. Bəziləri buna sevinir, bəziləri düşünürlər ki, bu belə deyək, nəsə olacaqdır, bir korrupsiyonel məmur tutulur, ikincisi, bu elə deyil, bunun hamısı elədir. Biri olar, ikisi olar, üçü olar, dördü olar, beşi olar, amma bu Azərbaycanın beynəlxalq imicinə çox böyük zərbədir. Məsələn, sual ortaya çıxır ki, bu neçə illərdə hara baxırdıq? Hara baxırdıq? Neçə ildir mən Hafiz Hacıyev olaraq bunu deyəndə ki, bu rayonlar dağılır, bu rayon, bu nazirlər ölkəni talan edir. Düzdür, çox sağ olsun ölkə prezidenti. Bu mənim adını çəkdiyim insanların hamısı vəzifədən kənarlaşdırıldı. Biz də onlar çox rahat getdilər. Məsələn, Ziya Məhməd o rahat getdi, Fazil Məhməd o rahat getdi. Yığdıqları qaldı əlində də bu mənada deyirəm. Məsələn, Səlim Müslümovun əlində qaldı yığdıqların hamısı. Digər baş nazirin müavinləri, digər keçmiş başının meri. Bunların hamısı bir sənətərdir. Zamanında deyilmiş məsələlər idi və bu məsələləri biz deyəndə bəzənlər çoxları bunu qərəzli kimi fikirləşirdi. Amma bugün mən bir daha tam əminliklə gördüm ki, bizə rayon təşkilatlarının, bizim apardığımız xalq arasında işlərimiz, bizə verilən bütün məlumatların hamısı gəldi zaman-zaman öz təsdiqini tapdı. Yəni, bir neçə il bundan qabaq başlayıbdır. Ölkə prezidenti dəfələrlə korrupsiya qarşı mübarizə haqqında ciddi fikirlər işlədibdir. Korrupsiya qarşı prezident aparatında mübarizə idarəsi yaranmışdır. Ramiz Mehdiyev bunun başçısıydı. Hansı ki, korrupsiyanın başında duran adamı gətirib korrupsiya qarşı mübarizə idarəsində aparata da rəhbəri gəlirdi. Bu, oradan bilinməlidir ki, bu belə olmamalıdır. Və bugün də gəlib onların o belə neçə illərdir toplanıb qalan, yığdıqları var dövlət, gəlir bugün bəzində çox, bəzində az üzə çıxır. Buna görə də biz düşündük ki, bu məsələlərdə Azərbaycan xalqı, Azərbaycan dövləti bir daha beynəlxalq təşkilatların bugünə qədər bizi, hansı ki, onların hesabatlarında qınırdılar ki, Azərbaycanda qanunsuzluqdur, rüşvət xorluqdur, korrupsiya başarılıb gedir, gəlib onları özümüz təsdiq elədi ki, bəli, ay xarici, belə deyək, bizə irad tutan insanlar siz düz deyirdiniz. Və yaxud da ki, digər Azərbaycan dövlətini istəməyən, xaricdən Azərbaycana ciddi təzyiqlər var, bilirsiniz, bizim blogerlər vasitəsilə, digər xarici dövlətlərdən internet kanalları yayılıb, digər belə deyək, radikal qüvvələr belə onların dediklərinə gətdik bir dənə peçat vurduq ki, siz bunun hamısını düz deyirdiniz. Yəni, onları başqa formada da eləmək olardı. Məsələn, mən bir şey düşünürəm ki, yaxşı, bu qədər işlər olubdur, bu rayonun hüquq mühafizə orqanları hara baxırmış. Çox maraqlıdır. Onda rayonun prokuroru hara baxırmış, rayonun polis rəisi hara baxırmış. Baxın, onlar mütəmadi olaraq məlumatlar ötürürlər. Belə çıxır ki, Cənab Prezident İlham Əliyev çox gözəl dedi ki, bütün hər şeyi məndən gizlədirdilər, məktublara qədər gizlədirdilər. Deməli, bunlar hamısı şərik olublar, rayonda bölüblər, birinə 10 manat artıq olub, 10 manat təhsil olubdur, bax, beləcə dədə malları kimi rayonları bölüblər. Və biz bunları deyirdik axı, biz bunları deyirdik ki, rayonda və rayonlarda vəziyyət belədir, nazirliklərdə vəziyyət belədir. Bəs bunları biz deyəndə, niyə bizi top atışına tuturlar? Bəs niyə gecikdirdilər bu prosesləri? Bilirsiniz necədir? Proseslər bugün elə bir gəldi səviyyə çatdı ki, burada müəyyən güclərin də, müəyyən insanların da maraqları gəldi topmuşdur. Bu da var, bunu da gizlətmək lazımdır. Əgər biz ədaləti demək istəyirsə, biz bunu da bir tərəfini deməliyik. Məsələn, əgər bunu bugün ortaya çıxardırlarsa, burada nə demək istəyirlər? Məqsəd nədir? Bu əvvəldən var idi.
Əvvəldən bilmirdilər ki, Astara rayon icra hakimiyyətinin başçısı Dəniz qırağı bulvarda çayçı işləyirdi. Pover işləyirdi. Onu aparıb Astaraya qonda bunu bilmirdilər ki, bu kimdir. Saxta diplom olubdu. Bunu bilirdilər. Bu Astarada elədiyi işləri, oyunlardan xəbərləri yox idi. Var idi. Ora baxan prezident vardı, kuratoru var. O şöbə var. Polis rəisi var. Polis rəisi var, prokuror var, milli təhlükəsizlik orqanlarının orada nümayəndələri var. Orada yenə Azərbaycan partiyasının sədri var. Bunlar birini niyə demirdi? Yəni görürüm bunların heç birinin dövlətə sadiqliyi olmuyordu. Bunların bir dənə sadiqliyi pura olubdu. Hasan, mən bir mövzuna toxunmaq istəyirəm. Biz üzrə hər kəs özünə cavab verdi. İstəyərdim elə son günlərin elə əsas müzakirəsi dövlət təhlükəsizlik xidmətinin keçirdiyi son əməliyyatdır. Və burada Hafiz Hacıyevin üzərinə gedirlər. Ki William Hacıyev ilə bağlı. Yəni William Hacıyevin həbs olunması xəbərini gördük mediada necə qarşıladınız və necə analiz elədiniz? Biz necədir? Mən bu barədə əgər sizin gedib Kanal 13-ün arxivinə bir əl gəzdirsəniz, var, bəli, var. Orada elə çıxardıb onu verərdiniz. Neçə il mən qabaq mən demişəm sözü. Mən normal baxıram. Burada sən kimin qohumu olmasından asılı olmayaraq, kimin dostu olmasından asılı olmayaraq, əgər bu cür rayonda rüşvətxorluğa qurşanıbsa, bu tutulmalıdır, həbs edilməlidir. Amma mənim rahat eləm. Düz təbii indi bizim elə bir qohumluğumuz yoxdur. Düzdür, çox bəzi telekanallar bizi çağırırlar, çox sevindirici şəkildə tez-tez təkrar edirlər. Amma onları belə dəyiş, o iri boynuzlular üzərinə gedə bilmirlər. Ona görə ki, oradan müəyyən adamlar maliyyələşirlər onlar. Həqiqə dələti deyə bilmirlər. Amma burada William Hacı bizim atamızın, atasının, əmisi oğlunun oğludur. Görsünüz, hara gedib çıxır. Gedib hara çıxır. Və ben bu barədə də zamanında demişəm, dediyimə görə də dövlət başçısı da bu işlərdən məlumatı var idi. Mən demişəm ki, bu adam birinci bu yuvanı düşünür. Bu olubdur. Kənarlaşdıra bilərlər. Amma bunu bugün əldə bayraq edib, Hafiz Hacıyev qoy başqalarının üzərinə getməsini deyib, o küçə uşaqlarını, şəhid ailələrini, o mitinglərdə sürüyən adamları Hafiz Hacıyevin üzərinə qaldırmaqla heç bir şey yox, o boş söhbətlərdir. Elə şeyləri Hafiz Hacıyev 30 ildir siyasətdədir, o keçməz. Kimisə şantaj eləməklə, kimisə gedib harada nəyisə bir dənə ferması var, 5 dənə qoyunu var, onu çəkib göstərməklə, o bizə yaddır, çox bizim adımıza olan şeylər deyil. Yalandan indi baxıram, mənim ünvanıma yazırlar ki, güya ki, haradasa bunu, heç bizim həmin evləri verirəm onlara ki, etsinlər, götürsünlər. Bax, vicdan haqqı deyirəm, səmmi deyirəm, harada, nə çıxıb ki, etsin verirəm onlara. Bir adam heç olmasa bir baxaq görək, bu maşın kimin adınadır, bu ruşqa kimindir. Yəni, sən görürsünüz nədir, burada nə aymaq istəyirlər, istiqaməti dəyişmək istəyirlər. Nədir? Abi Səciyev deyir ki, Samoliyyatla Fransiyaya uçanların niyə haqqı hesab sorulmamalıdır? Niyə bəzi şirkət rəhbərlər var, nə oyunlardan çıxırlar xarici dövlətlərdə, niyə bunların üzərinə gedilməməlidir? Bunları da axı, sıraz nağaraq, Hafiz Hacıyev gəlib başını qataq, bu işlərdən kənarlaşdıraq, bu haqqı qədər etməsin. Sizə sual vermək istəyirəm, üzr istəyirəm, üzr istəyirəm. Məndən qabaq, mən qədər bu ölkədə korrupsiya qarşı mübarizə aparan bir insan olub, mən baş nazirin müavinləri ilə vuruşmuşam. Baş nazirlə vuruşmuşam. Mən ən o belə dək, burayı buynuzlu məmurlarla vuruşmuşam ki, ölkəni dağıdırsınız. Yadınıza gəlir, mən Hacı Bala Abdalıbov dedim ki, Hacı Bala Abdalıbov, sənin aparıb evladın filan kəslərə, baş nazirin müavininin evladı, nəvəsi, qalın vakir yadına gəlir bir türkü. Bunların hamısını Hafiz Hacıyev ortaya qoydu. İndi nə edir Hafiz Hacıyev suraq? Bir dəfə prezident seçilərindən əvvəl mənim dalımca göl-gölə getdiyim ərəfədə adam kişilər göndərmişlər, arada bir 10 dəqiqə, 15 dəqiqə fərq olmuşdu. Göl-göl rayon polis dairəsində cinayət işi qaldırıldı. Düzdür, üstünü basırdılar ki, yaldırıcı çıxdı, hara çıxdı? Mənə dedilər. Mən tənqid etdiyim nazir müavinlərinə, baş nazir müavinlərinə, baş nazir obisindən, obisindən yaldırıcı çıxdı. Bu bir kriminal bir sitdir, yaranıqdır. İndi burada ölkə prezidenti tək vəziyyətdə təkdir, biz üçün onun arxası var. 140 minlik müasir müsavat partiyası kimi arxasında duran insanlar var. Bizim hər gün şəhərlərdən, rayonlardan bizə elə məlumatlar verirlər. Biz o məlumatları müəyyən vasitələrlə o bizlər cidəsədə və çatdırıq. Ona görə də William Hacıyevlə Hafiz Hacıyevi qarışdırmasınlar. Hafiz Hacıyev, William Hacıyev haqqında nə lazımdır deyib və rəhbərlik də bunu zamanında bilir. Ona görə də bu işdə, bilsən nətərdir, Hafiz Hacıyev şəffaf bir insandır.
O böyük tam bir günlük o ərəsi küçələrdə əl telefonlarında gedib göstərən onu maraqlı şeylər çıxır. Elə adamlar var ki, rayonlara buraxırlar koronavirus deyibində. Sual olur ki, nə marağınız var ki, bunları buraxırsınız gedir rayonlarda. Yalandan adını jurnalist qoyurlar, yalandan deyirlər ki, biri gedir bir neçə gün bundan öncə deyir ki, mən hapsacığım başçı oğluyam, gəlmişəm. Gör hansı maşinlikli eləyir. Vaxtı ilə də özləki hüquq mühafizə orqanlarından qovulubdur, tutulubdur, nəşəxorun biridir, mitinglərdə şəhid ailələrini yerinə sürürlər. İndi axı mən özüm hüquq mühafizə orqanlara tutub deyirəm ki, bu cür insanlara sizin ehtiyacınız var mı? Avropa Şurasının, ATƏT-in hesabatlarında bu insanın adı gedir ki, siz görün bu vətəndaşlar mülki geyimdə olan bu insanlar bu xalqa nə divan tutur? Eyni zamanda Azal işi ilə bağlı cinayət işi qaldırılmışdı onun barəsində. Ben daha ne adı çəkmək istəmirəm. İndi biz onun adı bizim için, bu xalq üçün ləkədir. Bizə ama hüquq mühafizə orqanları görün hansı səviyyə qalır. Mən üzümü hörmətli bizim respublikanın milli təhlükəsizlik orqanlarına tuturam. O cümlədən Əli müəllim, Əli müəllim son iki gündə baxın görün küçə uşaqları hansı oyunlardan çıxırlar. Siz təsəvvür edin, prezident çox humanist bir insandır da. Siz də jurnalistsiz, yanına gedəndə sizlə də şərt çəkdirə bilər. Adamlar gedirlər xaricdə, müəyyən adamların vasitəsindən prezidentin böyründə durub şərt çəkdirlər. Gəlirlər o şəkili çıxartdırırlar, gedirlər o məmurlardan başlayıb pul yığmaq, pul yığırlar. Yaxşı, hüquq mühafizə orqanları, ölkənin milli təhlükəsizlik idarəsinin rəisinə mən açıq şəkildə deyirəm. Xahiş edirəm, Əli müəllim, izləyin görək, narkoman, prezidentin şəklini cibinə qoyub, onun neçə adamla bir rüşvət alır. Bu xalqın arasında dövlət başçısına qarşı çox böyük bir pis tendensiya yaranır. Bu cür maşinlik adamları siz küçələrə buraxıb, sizdən qabaq olan bu polis işçiləri, yaxşı, bununla bir nəfər güvəkil olmasa da Azərbaycan dağlasıdır. Bu minus gətirir. Bunun ATƏT-in, Avropa Şurasının, Senatın, Kongresin hesabatlarında deyirlər ki, bax, filan kəslər vaxtilə narkoman olubdur, dədəsi narkomaniya tutulubdur, öldürülübdür, qardaşı narkoman olubdur, tutulubdur, türbədə ölübdür. Bunu bu dövlət bunların ümidə mi qalıbdır? Dövlətin başçısı, hələ iradəsi çox möhkəm bir insandır və onun da yanında onu müdafiə edən çox ciddi siyasi qüvvələr var. Bax, bunların hamısı gəlir orada yekunlaşır ki, ne eləyək ki, bu gün William Hacıyev tutulubdur, deməli, Hafiz Hacıyev, Hafiz Hacıyev deyib onu, heç nərahat olmasınlar. Hafiz Hacıyev bir 9 ildən qabaq kim nə yuvanın quşudur, açıq şəkildə Hafiz Hacıyev qoyub kartan ortaya. İndi geçsin, Hafiz Hacıyevi danılayan insanlar cavab versin. Bax, məsələ budur. Ona görə də mən sizin bu televiziya vasitəsindən deyirəm ki, bəzi küçə uşaqlarına, küçələrə tökülüşüqləri, ay Hafiz Hacıyevin filan yerdə firması var, ay Hafiz Hacıyev, ya Hafiz Hacıyev ne olmalıdır? Bəlkə biz küçələrdə yatmalıyıq, bəlkə biz çadırlarda yatmalıyıq. Sən Hafiz Hacıyev nazir işləyibdir, Hafiz Hacıyev komsomolun katibi olubdur. Hafiz Hacıyevin devrində 54 ton qara külü, 54-55 ton qara külü xarici dövlətlərə satıbdır. Hafiz Hacıyev Washingtonda, bugünkü bizim çox hörmətli ziyalımız, professorumuz, akademimiz Hafiz Paşayev Allah önündə şahaddır, Həsən Əsov Allah önündə şahaddır. Washingtonda Hafiz Hacıyev qara körünün təqdimatını keçiribdir və orada Hillary Clinton iştirak edibdir. Yaxşı, siz Hafiz Hacıyevin deməli, belə istəyirsiniz ki, Hafiz Hacıyev çadırda yaşasın. Deməli, gedirlər, bu Hafiz Hacıyev, Hafiz Hacıyevin dədəsi, bəlkə bir çadırda yaşamalıydı. Ailəsi çadırda qalmalıdır. Bizim deməli evimiz olmamalıdır. Gör, bizim nə ilə istəyirlər ki, şantaj eləsinlər. Ha, gedirlər, bir deyək ki, ha, bax, görürsünüz, bu Hafiz Hacıyev firmadır. O firmada bir 20 dənə, belə deyək, mal saxlansa, 20 nəfər, bir 10 nəfər adam işləsə, bunun nə eksi olar? Yaxşı olar mı? Bəlkə həmin adamın arzusu oldu ki, biz narko plantasiya salıq, ona görə ki, narkomandır. Onun nə qədər narkomanı çatışması Azərbaycanda o sahəyə baxan insanlar var, onu da təmin edə bilərlər. Əgər arzusu varsa, biz narko plantasiya salıq, onunla çatdırılmırsa, onu eləyək. Ona görə ki, onun atasını da onun üzərində öldürdülər, qardaş da narkomanın üzərində orada ölübdür, özü də polisilə olubdur, türməyə çıxıbdır. Görün, bu insanları dövlət başçısının yanına buraxıb, onu şaşıb çəkdirib, o bəzi bizim çox hörmətli seyidlərimiz var, küçələrdə əllərinə gəzdirib, nəzər yığan kimi gedib indi prezidentin şəklindən istifadə edib, nəzər yığırlar. Buna qarşı tədbir görülməlidir. İkra hissi yaradır bu. İnsan ətədir, hələ mən danışmıram, məni danışdırmasınlar. Danışsam, çox ağır fəsadlar, mənim itirəcəyim heç bir şey yoxdur. Leylin deyirdiyi proletariyyatın itirəcəyi heç bir şey yoxdur zəncirindən başlayıb. Hafiz Hacıyevin bu dünyada itirəcəyi heç bir şey yoxdur.